Hər halda İlham Əliyevin Qərbi məğlub eləmək şansı yoxdur. Əgər Putin bunu bacarmırsa, bu böyük nəhəng Çin bunu bacarmırsa, əlbəttə ki, Azərbaycanın balaca avtoritar rejiminin də belə bir imkanları yoxdur. Açığı mən heç güman eləmirəm ki, axıra qədər bu qarşıdurma gediləcək, davam etdiriləcək. Hesab edirəm ki, hardasa beynəlxalq təşkilatların növbəti mərhələdə reaksiyası yoxlanılır. Yəni Azərbaycan hakimiyyəti biraz da riske gedib gərginliyi artırır və istəyir ki, birinci həmin o beynəlxalq təşkilatlar, Avropa İttifaqı, ABŞ, Avropa Şurası, onlar razılaşsınlar. O bir məşhur oyun var, kim birinci gözünü qırpacaq. İndi Azərbaycan hakimiyyəti sanki bir əlcək atıb ki, beynəlxalq birliyə deyir ki, mən axıracan qarşı durmaya getməyə hazıram. Sizin maraqlarınız burada hamısı təhlükəyə düşəcək və ona görə də indikindən daha da pis olması istəmirsinizsə Azərbaycanda vəziyyətin, gərək siz mənim indiki halımdan barışasınız. Azərbaycan hakimiyyətinin mesajı budur və ümidi də onadır ki, beynəlxalq birliyin onsa problemi çoxdur. Baxın görün, deməli, Rusiya-Ukrayna savaşı bütün dünyanı məşğul eləyir. Sakit-Okean hövzəsində çox ciddi gərginliklər var. Çinlə, Tayvanla bağlı, orada ümumiyyətlə çox böyük gərginliklər var. Burada İsrail-Həmas qarşıdurması, İsrail-İran qarşıdurması, bütövlükdə dünya böyük gərginlik içindədir. Və indi Azərbaycan hakimiyyətinin belə bir ümidi var ki, o ciddi jest eləyərək beynəlxalq birliyi olanla kifayətlənməyə məcbur eləyəcək. Yəni onları hardasa şantaj eləyir ki, mən hər şeyə hazıram, Azərbaycan hakimiyyəti olaraq, Azərbaycan hakimiyyəti hər cür risklərə hazırdır. Və bu qarşıdurmadan siz də itirərsiniz, ona görə də dayanaq status quo-nu indiki kimi saxlayaq. Təqribən bax buna nail olmaq istəyir Azərbaycan hakimiyyəti. Beynəlxalq birlik necə hərəkət eləyəcək? Əlbəttə ki, bunun daha dəqiqini biz yaşayaraq görəcəyik. Mənim imkanım yoxdur onların adından bir mənalı şəkildə nələrsə deyim. Amma mənim təhlil eləmək və müşahidələrimi bizim hörmətli izləyicilərimizə çatdırmaq imkanım var. Mənə elə gəlir ki, biraz bundan əvvəl də başlamışdım bu barədə danışmağa. Beynəlxalq birlik də geri çəkilməyəcək. Çünki beynəlxalq birliyin Azərbaycan rejimi qarşısında insan haqları ilə bağlı bu geri çəkilməsi bütövlükdə Azərbaycanın qapalı həbsxanaya çevrilməsi ilə və Azərbaycanın Rusiyanın faktiki nüfuz dairəsində qalması ilə nəticələnər. Ona görə də regional əməkdaşlığın da qarşısı alınar bu halda. Ümumiyyətlə, regionla bağlı o təhlükəsizlik tədbirləri, orta dəhlizlə bağlı böyük geopolitik layihələr, bunların hamısı riske düşə bilər və ən əsası Rusiyanı Cənubi Qafqaz regionundan çıxarmaq mümkün olmaz. Cənubi Qafqazın elə 70%-i Azərbaycandır. Azərbaycan əgər Putinin müttəfiqi olaraq qalacaqsa, Rusiyanın müttəfiqi olaraq qalacaqsa, və Azərbaycanda anti-qərb ritorikası, rəsmi ritorika olacaqsa, insan haqlarına düşmənçilik rəsmi hakimiyyətin ritorikası olaraq qalacaqsa, belə bir vəziyyətdə əlbəttə ki, o zaman deməli bu qarşıdurma Rusiyaya uduzulmuş olur. Yəni burada təkcə insan haqları uduzulmur. Burada təkcə demokratikləşmə perspektivi uduzulmur. Burada həm də geopolitik olaraq Cənubi Qafqaz Rusiyaya uduzulur. Ona görə də hesab edirəm ki, açığı beynəlxalq təşkilatlarının, Avropa İttifaqı və ABŞ-ın da geri çəkilməyə yerləri yoxdur. Onlar da demokratikləşmə ilə bağlı təkid eləyəcəklər. Və bu ritorika davam eləsə, indi siz müsahibənin əvvəlində sitat gətirdiniz, həm Frank Şvabenin Azərbaycan hakimiyyəti haqqında dediyi sərt sözləri, həm də Azərbaycan hakimiyyətinin Səməd Seyidovun dili ilə qaytardığı cavabı, həqiqətən də ritorika çox sərtdir. Bir neçə il bundan qabaq bunu xəyal eləmək olmazdı ki, Azərbaycan və Avropa Şurası rəsmilərinin arasında belə bir ritorika olacaq. Deməli, bu vəziyyət onu göstərir ki, gərginlik dırmanacaq, daha da dərinə gedəcək. Və o halda nə ola bilər? O halda kim nə edə bilər? Azərbaycan hakimiyyəti nə edə bilər ki, beynəlxalq birliyə, məsələn, həmin ABŞ-a, Avropa İttifaqına neft qaz satmayacaq. Əksinə, neft qazı bizdən almamaqla onlar hədələyirlər. Biz kimə satacağıq ki, həmin nefti qazı? İçəsi deyilik ki, o qədər nefti qazı biz. Deməli, ona görə də bu Azərbaycan hakimiyyəti iqtisadi baxımdan onlara heç nə eləyə bilməz.
Siyasi baxımdan nə edə bilər? Heç nə. Uzaqbaşı Azərbaycan hakimiyyətinin eləyə biləcəyi bu ola bilər ki, bu qarşıdurmada bütün dünyanın acığına, Avropa Şurasının, Avropa İttifaqının, ABŞ-ın acığına daha çox Azərbaycanlıya zülm eləyər. Daha çox Azərbaycanlını həbs eləyər. Daha çox Azərbaycanlıya işgəncə verdirər. Bunu eləyə bilər. Əllərindən bu gələr. Amma bunun edilməsi ilə həmin o qərb nə itirəcək ki? Amma onlar nə eləyə bilərlər? Onlar çox şey eləyə bilərlər. Birincisi, əgər bu qarşıdurma dərinləşsə, böyük bir ehtimalla bu Azərbaycanın vəzifəli şəxslərinə ünvanlı sanksiyaların meydana gəlməsi ilə nəticələnəcək. Onsuz da neçə müddətdir ki, ABŞ Konqresində də, Avropa Parlamentində də bu sanksiya məsələsi müzakirə mövzusudur. Əgər indi Anar Məmmədlinin həbsi ilə başlanmış bu yeni dalğa sakitləşməyəcəksə, Azərbaycan hakimiyyəti bu gərginliyi götürməkdən ötürü hansısa addımlar atmayacaqsa, o halda deməli, beynəlxalq birlik nə deyib geri çəkiləcək? Bəs onlar da sifətini saxlamalıdır axı. İndi bütün dünyanın qarşısında Azərbaycanda faktiki Belarus quran bir hakimiyyətə heç nə eləməmək öz xalqlarına bunu necə izah eləyəcəklər? Öz xalqlarına bunu necə izah eləyəcəklər ki, Azərbaycan hakimiyyəti bütün çağırışları qulaq ardına vurur, əksinə Avropa İttifaqından, ABŞ-dan insan haqları ilə bağlı çağırışlar gəldikcə həbsləri artırır və biz də heç nə olmamış kimi əvvəlki qaydada biznesi davam elətdiririk, diplomatik münasibətləri davam elətdiririk, həvəslə COP29-a hazırlaşırıq. Bunu necə izah edə bilərlər öz xalqlarına? Deməli, orada da müəyyən addımlar atılacaq. Dediyim kimi, ilk addım kimi yəqin ki, sanksiyalar ola bilər. Bu gərginlik davam eləsə, Azərbaycan hakimiyyəti geriyə addım atmasa. Amma bu bilirsiz hara qədər gedə bilər. Bu, bütövlükdə Azərbaycan iqtisadiyyatına, sanksiyalara qədər gedə bilər. Kim əgər Avropa Parlamentinin Azərbaycanla neft-qaz sahəsində əməkdaşlığı dayandırmaqla bağlı çağırışlarını ciddiyə almırsa, səhv eləyir. Bir qayda olaraq, qərb quruluşları belə işləyirlər. Əvvəlcə xəbərdarlıq, xəbərdarlıq dalınca gəlir. Mən hər kəsin yadına salmaq istəyirəm, Rusiya-Ukrayna savaşı ərəfəsində beynəlxalq qurumların, demokratik dövlətlərin, rəhbərlərinin Rusiya ilə bağlı xəbərdarlıqlarını. Xəbərdarlıq dalınca gəlirdi. Putin fikir vermədi. Sonra nə oldu? O xəbərdarlıqların hamısı reallaşdı. Artıq xəbərdarlıq eləmədilər. Başladılar sanksiya paketləri. İndi artıq mən də unutmuşam 14-cü paketdi, 15-ci paketdi. Minlərlə sanksiyadır. O boyda nəhəng Rusiyanı diz çöktürüblər. Trilyonlarla dollarlıq zərər vurulub bu işğalçı Rusiyaya, həmin o sanksiyalarla. Azərbaycan yazıq deyilmi? Kiminsə hiçcəsinə görə, kiminsə ambisiyasına görə, kiminsə səhv siyasətinə görə, kiminsə səhv hesablamasına görə, kiminsə, kimlərinsə uzun müddət hakimiyyətdə qalmağına görə bu nəhəng güclə nəyə görə qarşı durmaya getməlidir? Azərbaycan belə bir qarşı durmaya cəlb olunsa, baxın, milyardlarla yardım və kreditlərdən məhrum ola bilər. Biz artıq məhrum olmuşuq. İkinci Qarabağ savaşından sonra, bunu mən özəlliklə altını cızıram hər dəfə. Çünki Azərbaycan hökumətinin trolları, yandaşları, deməli onlara tezis veriblər, hər yerdə cəmaatın zəhləsini döküblər ki, bizim qələbəmizi həzm edə bilmirlər, hər şey ona görədir. Deməli, azərbaycanlılara azadlıq istəyirlər, çünki Qarabağın azad olunmağını həzm edə bilmirlərmiş. Görün, məntiqə baxın siz. 2021-ci ildə, 2-ci Qarabağ savaşından sonra həmin Avropa İttifaqı, bugün Azərbaycan rəslərinin az qala düşmən elan edildikləri Avropa İttifaqı 2 milyard avro bizə yardım ayırıb. Baxın, aylar sonra, həmin o 2-ci Qarabağ savaşındakı bizim hərbi zəfərdən aylar sonra 2 milyard avro bizə pul ayrılıb. O pul istifadə olunmadı. Nəyə görə? Çünki Azərbaycan hakimiyyəti o vaxtdan konfrontasiya yolu seçib. Ritorika sərtləşir, represiyalar artır və Avropa İttifaqı ilə açıq-aşkar məsafə saxlanır. Rəsmən elan olundu ki, bizim heç bir niyyətimiz yoxdur Avrointeqrasiyada iştirak eləməyə. Bizim hədəfimiz mərkəz asiyalaşmaqdır. Biz artıq 2 milyard bitirdikmi? İnanın ki, bizim fərqli siyasətimiz olsaydı, biz o Qarabağın bərpası üçün beynəlxalq birlikdən milyardlarla dollarlıq sərmayə cəlb edərdik. İndi fəxirlə bizə deyirlər ki, Azərbaycan 12 milyard manat Qarabağın bərpasına xərcləyib. Nəyə görə uşaq pulu verməyib?
İnsanlara pensiya verməyib, əlillərə müavinət verməyib, veteranlara müavinət verməyib, işsiz üçün iş yeri açmayıb, gəncin təhsil xərcini ödəməyib, o pulları kəsirsən və 12 milyardı oraya yönəldirsən, hansı ki, biraz sivil siyasət aparsaydın, biraz dünya ilə qaynayıb qarışsaydın, Avropa İttifaqına bizim qonşular kimi inteqrasiya xətti seçsəydin, hətta azı Gürcüstan qədər Avropaya inteqrasiya xətti seçsəydin, o zaman milyardlarla Azərbaycana yardım gələrdi. Biz həmin o dağıdılmış bütün o kommunikasiyaları, infrastrukturu beynəlxalq yardımlarla təmir edərdik. O milyardlar da qalardı, uşaq puluna xərclənərdi, pensiyaya xərclənərdi, maaşların artırılmasına xərclənərdi. Yəni, Azərbaycan hakimiyyətinin apardığı bu qərblə girəşmək, onlarla özəşmək, anti-qərb siyasəti bizim gündəlik həyatımızı pisləşdirir, ölkənin iqtisadi vəziyyətini pisləşdirir, artıq pisləşdirir. Amma bu davam eləyəcək təqdirdə, əziz həmvətənlər, əmin olun, onlar heç nə itirməyəcəklər. Nə itirəcəklər ki? İndiyə qədər dediyim kimi, neftlə, qazla Azərbaycan hakimiyyəti öz aləmində şantaj edirdi ki, biz Avropanın enerji təhlükəsizliyində rol alırıq. İndi onlar deyirlər ki, biz ümumiyyətlə istəsək almarıq. Həqiqətən də, bu saat Avropada qazın qiymətləri Rusiya-Ukrayna savaşından əvvəlki dövrdən də aşağıya düşüb. O qədər təklif var ki, o qədər sıxılmış qaz gəlir ki, Avropa Birliyi ölkələrinin limanlarına. İndi Avropa Birliyi özü seçir ki, kimdən alsın? Artıq o ajiotaj yoxdur. O vəziyyətdən çıxıblar. Ona görə də əziz həmvətənlər, bilmək lazımdır ki, Azərbaycan hakimiyyəti məsuliyyətsiz bir siyasət aparır. Və bu məsuliyyətsiz siyasət əlbəttə ki, ilk növbədə sadə insanların başında çatlaya bilər. Bizim onsuz da iqtisadi vəziyyətimiz pisdir, sosial vəziyyətimiz ağırdır. Beynəlxalq birliklə konfrontasiya getsək, baxın görün indiyə qədər həmin o beynəlxalq birliklə, sivil dünya ilə konfrontasiya gedənlərin hansının axırı yaxşı qutarıb? Baxın, yadınıza salın, Səddam Hüseyindən, Kəddafidən, hal-hazırda Belarusun rəhbəri Lukaşenkoya qədər, Putinə qədər, baxın görün, hansının aqibəti yaxşıdır və yaxşı olacaq? Ona görə də bugün dünya birliyinə qarşı heç bir ciddi əsas olmadan, ancaq hiccə naminə, imkan verin mən azərbaycanlılara azad şəkildə divan tutum, istədiyimi həbs eləyim, istədiyimə işgəncə verdirim, heç kim mənim əlimin üstündə əli olmasın, heç kim mani olmasın, səsin çıxarmasın. Yalnız bu hiccə ilə dünya birliyini Azərbaycanın qarşısına almaq Azərbaycanın milli maraqlarına böyük zərbədir, əsl anti-milli siyasətdir.